Mən şargahı oxumuşdum 63-cü ildə rəhmətli Seyid üçün. Seyid üçün bu şargahı mən oxumuşdum. Mənə dedi, Rus balası, sənin bu şargahın top atacaq. Dedim, ağa, nə üçün top atacaq bu? Dedi, bəstəniyyarın, Mayev, şargahın, müxalifin, hamısı sənin öz nəfəslərin, özünə xas olan nəfəslərdir. Ona görə bu yenilikdir. Amma dedi, yadından çıxartma ki. Dedi, yadından çıxartma. Bax, Maye özün, bəstəniyar özün, müxalif özün, nə bilim, tərkib özün, müxalif özün. Bəs Mənsuriyyədən niyə təhər oldu ki, Cabbardan qaça bilmədin? Dedi, bax, məsələ burasındadır. Əgər Mənsuriyyədə də Cabbardan qaçsaydın, nə şargahın şargah olmayacaqdı, nə Mənsuriyyə.